Etdiyini isə özüm göstərəcəm. Qaldırı günü. 5 dənə əjdərlə gəlmişəm cəmi. 5 dənə. Səsim getmirdi. 5 dənə əjdərlə. Təşrana baxırıq. Təşrana. Baxın, bu köyə. Gəl sən idi. Söz nəsil mənasində, mən burada 10 dənə elə bir Arifin səbri var ki, gözləyib 5 dənə əcdərini. 10 dənə əcdərini bilim hamısına atarım ki, tez qutarsın. Arif, 5 dənə əcdərini istəyirəm. Görürüm 5 dənə əcdərini. Dədəsə əlçək tələr Aqtardı Qılıb, bir dən bu qaldı Loxmiş demək Evədim Yaxşı dədə qutay Qutardan da nə olub ya Mırta çəkdim, o da gördün iş kimi Başım tutun, çox görəm Sağ olun, uşaqlar, bəyənməyi və abunə olmağı unutmayın Təşəkkürlər Əlim göydə qaldı adam, bir dənə basıq tərəfdə O necə olur, 100 dənə kristal istəyir Nəyə? Nəyə? Sağ olun, şey olun